Bir dənə millətdən bilir asan xidmətdə rüşvət almırdınız. On da rüsumunu qaldırdınız. Bir dənə rüşvət vermədiyi asan xidmət var idi. Onu da rüsumunu qaldırdılar. Vəssalam. İndi get o rüsumlarda artıqlamasını ödə. Bu millətin müharibədə şəhid olan balalarına uşaq pulu vermə, sonra da gəl onun pasportunun qiymətini, rüsumunu qaldır. Bu nə yanaşmadır? Axı biz sabah bu vətən üçün ölməyə evlad yetişdiririk. Heç kimin Cavanşir Feyziyevin bir oğlu, haradadır onun oğlu? Xaricdədir. Mətbuatda da gördünüz də, oğlunun adındadır. Bütün var dövlət, oğlunun həyat yoldaşının adında. Biri getdi mi bu müharibəyə? Biri getdi, şəhid oldu mu bu vətən üçün? Birini göstərin, birini, bir nazirin oğlunu, bir deputatın oğlunu ki, getdi, şəhid oldu, deyərəm mən üzr istəyirəm, bir də bu məsələdən danışmayacağım. Ölməyə bizi göndərirsiniz. Yenə gedəcəyik, bu vətən bizimdir. Amma bu millətdə sevmək lazımdır. Bu millətə qucaq açıb qucaqlamaq lazımdır. Bu milləti bağrına basmaq lazımdır ki, bu millət bu qədər zülümün, zillətin içində bir olmağı bacarır, yumruq olmağı bacarır, düşmənə qarşı birləşməyi bacarır. Və bunun cavabı budur mu ki, bu millətə bu qədər bahalaşma ilə, bu qədər Zahar bəy, sizin deyəsən bəzi xəbərlərlə baş vermiş olaylardan xəbərsizsiniz. Bilirsiniz də, millət vəkillərimizi 47 günlük tətilə yola salıblar ki, gedin dincəlin. Və düşünüblər ki, birdən onların cibində para olmaya bilər. 21 mindən hesablanır, 11 min azeyinə qədər Azərbaycanın milli pulu. Və onların hesablarına oturdurublar ki, gedin dincəlin, rahat. Amma asan xidmət nədir ki, nə edibdir ki? Bir xırda para qaldırıb da, ümumiyyətlə, bizlə, yəni sadə, kasıb, sosial durumu aşağı olan insanlarla yuxarıda oturanlar arasında çox böyük fərq var. Bunu da özləri yaradıblar. Bariz nümunə, millət vəkili 47 günə, 47 günə, heç almasın 21 min azeyin, alsın 11 min azeyin. Bu heç yerdə görünməyib. Hansı bir ölkədə görünüb? Hansı bir, deyin, barmağınızı qatlayın ki, bax, bu ölkədə millət vəkilləri bu qədər 47 günə pul götürüb, gedib dincəlib. Heç bir ölkədə yoxdur. Hörmətli millət vəkilləri, belə düşünürəm ki, ancaq siz özünüz üçün çalışırsınız da, o qanunlar var, özləriniz üçün hazırlayırsınız. Biz sizə paxıllıq etmirik, biz sizə qibdə etmirik, biz sizin pulunuzu da saymırıq. Amma bizləri də düşünün də, 11 min, 21 min, 17 min özünüz üçün pul ayıranda 1000 manat, 1500 manat da bizim üçün ayırın ki, onlar da gedib dincəlsin, onların da soyducusu dolu olsun. Yenə də deyirik, bol etsin, problemsiz yaşayın. Amma çalışın ki, bizim problemlərimizə gözünüzü yumub baxmayın. Gözlərinizi açın, baxın. Bizi də düşünün. Biz də sizin kimi gözəl yaşamaq istəyirik. O qanunları hazırlayanda yüzündə bir dənə də bizləri kəsib aşağı təbəqəni düşünün və orada bizlə bağlı nəsə edin. Məsuliyyətli olun bizə qarşı. Məndən bu qədər. Sara Səfra Bahadırdan.